Əziz toptancılar, bizim mağazamızda nə qədər velosiped çeşidləri var. Bax, gördüyünüz bütün velosipedlər hər birinin ölçüsü, rəngləri mövcuddur. Eyni zamanda uşaqlar üçün sayı hesabı olmayacaq qədər velosiped çeşidləri var. Eyni zamanda aksesuarları belə mağazamızda mövcuddur. Görün nə qədər 2 təkər, 3 təkər, 4 təkər, nə axtarırsansa, keyfiyyətə də söz ola bilməz. Nə qədər çeşidlər var. Toptancısan, münasib qiymətə məhsul axtarırsan, yaxınlaş mağazamıza, bildir ki, TikTokdan, Instagramdan və yaxud da YouTube'dan görüb gəlmişik. Sizlər üçün, əsasən toptancılar üçün daha aşağı qiymətdən bu bütün gördüyünüz velosipedləri əldə eləyə bilərsiniz. Say məhdud deyil. Nə qədər ki mağazamızda bax bu gördüyünüz çeşidlər var, hər birini münasib qiymətdən əldə eləyə bilərsiniz. Ünvanımız harda yerləşir? Sədərək Ticarət Mərkəzi Saat Dairəsinin yanı, Kapital Bankın arxasında Velo Depo. Azərbaycanın ən böyük topdan və pərakəndə satış mərkəzi.